Qarabağda artilleriya dueli, ordumuzdan düşmənə sarsıdıcı zərbə. Gecə səhər saatlarına dək döyüşlər davam edib, cəbhənin bütün istiqamətlərində düşmən əks hücuma keçməyə çalışsa da, bunun qarşısı alınıb. Teleqraf.com xəbər verir ki, bu haqda jurnalist Elçin Aloğlu məlumat verib. Düşmənin şəxsi heyəti arasında tələfatın böyük olduğunu bildirən jurnalistin sözlərinə görə, ermənilər çoxsaylı zirehli texnika itiriblər. Bir sıra dayaq məntəqələri və mövqeylər azad olunub. Murovdağ istiqamətində yüksəkliklərə paralel olan sahədə strateji üstünlük əldə etməyə çalışan ordumuz burada yerləşmiş müdafiə məntəqələrini sıradan çıxarmağa müvəffəq olub. Məqsəd ermənilərin 2-ci və 3-cü müdafiə xətlərinin arxasına çıxaraq Kəlbəcər marşrutunda operativ fəaliyyət sayəsində nail olmaqdır. Eyni zamanda Sotxan kəndi yolu üzərində taktiki və operativ nəzarətlə yanaşı strateji nəzarətə nail olaraq Qarabağdakı ermənilərin sursat və heyət ehtiyatlarının artırılmasının qarşısını almaq üçün işlək rıçağa yiyələnməkdir. Elçin Aloğlu qeyd edib ki, ermənilərin hərbi rəhbərliyi Füzuli-Cəbrayıl istiqamətində əks hücum qruplaşması yaratmağa çalışaraq ehtiyatdakı bütün qüvvələri irəli atıb. Onlar Cəbrayıl-Xocavənd qövsü boyunca ordumuzu cinahlardan keçərək məncənə taktikasını tətbiq etmək, mövqelərimizin artilleriya atışları məsafəsinə çıxmaq istəyirlər. Düşmənin niyyəti baş tutmayıb, artilleriya duelləri yaşanıb və bu zaman ermənilərin yeni mövqeləri ordumuzun uzaq vuran artilleriya qurğuları vasitəsilə darmadağın edilib. Ağır itkilər verən ermənilər geri çəkiliblər, ən başlıcası isə Cəbrayıl-Ağdam istiqamətlərində ermənilərin cinah müdafiəsi zəiflədilib və çox kritik duruma çatdırılıb. Ermənistan Müdafiə Nazirliyinin bütün bəyanatlarına və yaydığı videolara rəğmən döyüşlərdə ermənilər uduzurlar. İrəvan təbliğatla məğlubiyyətləri uzun müddət ört-basdır edə bilməyəcək. Siyasi məqamlara gəldikdə isə jurnalistin sözlərinə görə bugün Azərbaycan və Ermənistanın Xarici İşlər Nazirlərinin görüşü gözlənilir. Görüşdə cəbhədəki döyüşlərdə həlak olmuş hərbiçilərin döyüş meydanından çıxarılması üçün tərəflərin müvəqqəti atəşkəs elan etməsi müzakirə ediləcək. Bu siyasi yox, humanitar atəşkəsdir. Yəni, sadəcə meyitlərin yığılması üçün nəzərdə tutulur. Amma ordumuz əməliyyatları dayandırmayacaq, irəliləyəcək. Bu vətən bizimdir.